Qərbi Azərbaycandan olan soydaşlarımızın siyahıya alınma prosesi artıq yekunlaşıb. Artıq 250 mindən çox şəxsin adı olan siyahı Qərbi Azərbaycan icmasına təqdim edilib. İcmanın sədri Əziz Ələkbərli ilin yekunlarına həsr edilən hesabatda bu barədə məlumat verib. Qərb ölkələri, orada yaşayan insanlar Qərbi Azərbaycan haqda çox az məlumatlıdır. Ötən bir il bunu sübuta yetirdi. Bu səbəbdən də xarici ölkələrin demək olar ki, əksəriyyətində Qərbi Azərbaycan icmasının nümayəndəliklərinin açılması nəzərdə tutulur. İcma sədri bildirib ki, bu il xarici ölkələrə etdikləri səfərlər zamanı xaricdə kifayət qədər Qərbi Azərbaycandan olan şəxslərin yaşadığının şahidi olublar. Türkiyənin bildiyiniz kimi İqdır, Qars ərazilərində Vaybut şəhəri, İzmir şəhəri, Manisa şəhəri ərazilərində çoxlu sayda Qərbi Azərbaycan kökənli insanlar var. Həmin şəhərlərində də, həmin universitetlərində də festivalların keçirilməsinə artıq razılaşmışıq. Və şübhəsiz ki, bu fəaliyyətimizi Avropada, müxtəlif xarici ölkələrdə də davam elətdirəcəyik. Fransada, Paris şəhərində və Niderlandda, Haqa şəhərində Qərbi Azərbaycan icmasının nümayəndəlikləri rəsmi olaraq dövlət qeydiyyatından keçirilib. Artıq bu məqsədlə Qərbi Azərbaycan icması qayıdış məsələsinə dair beynəlxalq təşkilatlarla dialoqa başlayıb. Bugünə kimi icmanın 8 sənədi Birləşmiş Millətlər Təşkilatının rəsmi sənədi kimi yayılıb. Qərbi Azərbaycandan olan soydaşlarımızın siyahıya alınma prosesi də artıq yekunlaşıb. Qərbi Azərbaycanın 22 rayonu və 300 kəndi üzrə yerli icmaları və Azərbaycan Respublikasının ərazi vahidləri üzrə nümayəndəliklər yaradılmışdır. İcma tərəfindən ilk dəfə olaraq 1987-1991-ci illərdə Qərbi Azərbaycandan qovulmuş 250 mindən çox Azərbaycanlının şəhərlər, rayonlar və kəndlər üzrə adlı siyahısı çıxarılmışdır. Hesabatda qeyd olunub ki, Qərbi Azərbaycan icması soydaşlarımıza qarşı ədalətsizliyin aradan qaldırılması üçün səylərini davam etdirəcək. Yekunda Qərbi Azərbaycan icmasının saytının təqdimatı keçirilib. Ülkər Əliyeva, Sənan Kərimli, Sənan Bəhrəmli, ATV Xəbər.